Xalq artisti görkəmli aktyor, opera müğənnisi, rejissor, pedagog, tanınmış teatr xadimi Hüseynqulu Sarabiski 20-ci əsr milli musiqi mədəniyyətimizin tarixində özünə məxsus yer tutan sənətkarlardandır. Onu səhnəmizin əfsanəvi Məcnunu adlandırırlar. Səhnədə olduğu 30 ildən artıq bir müddətdə Məcnun rolunu 400 dəfə ifa edib. Sənətkar Üzeyir Hacıbəylinin opera və operettalarda Müslüm Maqamayevin Şah İsmayılında Şah İsmayıl, Zülfüqar Hacıbəyevin Aşıq Qəribində Aşıq Qərib rollarının ilk ifaçısı olub. Bir sıra publisistik əsərlərin müəllifidir. Bütün gücünü Azərbaycanda teatrın inkişafına həsr edən bu insanın həyat xatirələri Köhnə Bakı kitabında əksini tapıb. Əsərdə Azərbaycan paytaxtının qədim dövrlərdən formalaşan mədəniyyəti, milli ənənələri, bayram və mərasimləri barədə son dərəcə qiymətli məlumatlar əks olunur. Xalq artisti tarixin bugünü xatırlanır.